İranda etirazlarda 507 nəfər həlak olub. Muğan TV xəbər verir ki, bu barədə ABŞ Mərkəzli İranda Hüquq Müdafiəçiləri Təşkilatı Telegramda məlumat yayıb. Bildirilib ki, ölənlərin 69-unun yaşı 18-dən az olan şəxslərdir. Qeyd olunub ki, 26 şəhrivər 17 sentyabr tarixindən aparılan hesablamaya görə 18533 nəfər həbs olunub. Onlardan 4108 nəfərin kimliyi və saxlanılma yeri bəlli deyil. Eyni zamanda həbs olunan 665 nəfər tələbədir. Nümayişlərə 144 universitetin öyrənciləri qoşulub. Məlumata görə ölkənin 161 şəhərinə əhatə edən aksiyalarda güc strukturlarının 66 nümayəndəsi öldürülüb.